Selam dostlar, ben sizinle yeni bir YouTube'a video paylaşmak için buradayım. Dostlar, burada Çırpı oyunu paylaşmak dediğimiz asker operasyonu düşman aldım. Dostlar, asker operasyonu sıra... ben çıktım menü. Daha sizde gelen de dostlar fırçalayacak. Burada story yani market. Tapancanı özü verir size. Çok çıkıntı hemen almışam ama aslında pullandı. MP5, AK-47, M4. Onları almaq üçün dostlar xeyli pul lazımdır. Təbii ki, silahlar gəzərləşdikcə bahalaşacaq. Dostlar, sizinlə bir time attack, yəni vaxt da vaxt bitənə qədər nə qədər terrorist öldürdünüz, öldürdünüz. Amma dostlar, sizə bunu da deyim. Hər öldürdüyünüz görə burada saniyələrdir, qırmızı candır. Hiyalti onların sayıdır. Reload zarajıdır. Planı olduğu için. Dostlar sizinle yeni bir video seçeceğiz. Bu videomu dostlar yakın ki görürsünüz. Gelir. Dostlar indi ise bunu orada buga düştü. Dostlar tabi ki görürsünüz. Kilos 5 yani 5 tane alabildi. Gidiyoruz. Otaq həddindən artıq böyükdür. Otaq bıçağı yoxdur. Dostlar bunu vuran... Tapancadan çıxan güllərə fikir verin. Baxın, indi onlar yerdədirlər. Dəmir səsi yox. Görürsünüz, çox haqqlıdır. Dostlar, sizə görə vaxt getməsin. Mənim fikrim sizə. Baxın, sizə əsas mənim üçün sizə başa salmaqdır, bir də deyirəm. İndi dostlar, sniper modundan ya. Necə moddur? Sniper modunda, nə qədər öldürməyimiz adam var. Arxadan adam vurmuram genelliklə, üzümə çöndələnməyəm. Bağırı. Dostlar sizinle oyuna
canım iki mod qaldı. Arcade mod. Yəni daha doğrusu bataqlıq modu. Bunlar açıq olmayacaq sizdə. Bunları almalısınız. Bayaqda səlinci marketdə. Mən genəli hətlərdən oynayıram. Burada time attack'ında bir vaxt yoxdur. Burada baxın, belə yerlərdə atdığım yerlərdə qalsanız batıyorsunuz. Yəni batırsınız. Burada kimsə var. Bazıları demək olar ki, bir adam üç türlə ölür teröristlər. Bizim canımız bu qırmızı. Au, dostlar, bayaq istədiyim kimi batdıq. Tam ataqında olmur, bu ancaq burada olur. Onları özümüzə çəkməliyim. Zarajit edəmiyorum. Hayır. Bu oyunu tərk edəmək. Bu oyunu yoruluşduq. Amma siz çalışın, bircə dəyənməyin çünki batın. Skin modu, daha doğrusu enterman, məşq modudur. Bir də dostlar, artıq da edirik xayiş edirəm. Videoyu unutmayın. 52-50 saniyə. Bunu çəkdim. Baxın, dostlar, zaraz edin. Çox gözəl olmaqdır, tövsiyə edirəm. Gözəl olmaqdır, mühləməz. Saniyələr var, tam ortadan vuraram. Amma 9 saniyə qaldı. 140. Time is vaxt uduzduq. Dostlar, sizinlə videomuz bura qədər. Gördüyünüz kimi bir daha da başa salam story market deməkdir. Dostlar, sizinlə görüşənə dək və bugünlük bu qədər. Yeni oyunlarımız olduğu zaman sizinlə video çəkdik. Və yenə hatırlatıyorum, videoyu beğenmənizi, dislike yapın. Ben de belə videolar yapmayın. Yəni, beğenməyi, abunə olmayı və beğenməyi unutmayın. Teşekkürler arkadaşlar.